Göyərtilər haqqında. Əgər dilinizin üstündə ərp varsa, sarımsaq yeyin. Təzyiqiniz varsa, tərxun və sarımsaq yeyin. Əgər zobunuz və köpünüz varsa, şüyüt yeyin. Yeməkdən dərhal sonra mədəniz şişirsə, yeməyinizi keşnişlə yeyin. Keşniş həm də əsəbləri sakitləşdirir. Ağzınızdan iyi gəlirsə, yeməyinizi bol cəfəri ilə yeyin. Cəfəri həm də qanı qatılaşdırır, tərkibində K vitamini vardır ki, qanaxmaya meyilli insanlara və qan xərçəngindən əziyyət çəkənlərə faydalıdır. Əgər böyrək və öd daşından əziyyət çəkirsinizsə, kərəvizdən istifadə edin. Kərəviz həm də şiş xəstəliklərinin müalicəsində çox faydalıdır. Belə ki, müalicə məqsədi ilə şirəsindən gündə bir stəkan içə bilərsiniz.